Bilirsiniz necə də bacı, bir dünən mən o dövlət televiziyası ilə də dedim. O Qarabağda Azərbaycan əskəri bizim o kişiyə deyib ki, burada nə cırdırırsan. Əslində bu elə də bir söz deyil. Yəni ki, bu kişi samolyotla deyil ki, göydə vuranda deyərlər ki, göydə nə vırdırırsan. Bu adi adamdır. Lapatka götürüb yerdə cızıq çəkirmiş. Zabit də yaxınlaşıb deyir ki, burada nə cırdırırsan. O gün də anaya əsgər ailələrin ziyarətə gedəndə selfie girib, orada o əsgər anası deyib ki, vabşi sən burada nə cırdırırsan. Gördüm ağlaya-ağlaya gəlib, dedim əsdə şey eləmə, olan şeydi. Bu sözü də saldıq lüğətə, o digər iti qovan, təlxək, içkili, alkaş bu sözlər kimi saldıq lüğətə.